Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin tanınmış müğennisi aktör Nuri Sesi Gözel dünyasını değişib. Olay yazır ki, 86 yaşlı sənətçi müalicə aldığı xəstəxanada ürək çatışmazlığından vəfat edib. Bu barədə tanınmış müğənni İbrahim Tatlıses də paylaşım edib. Sənətçi bunun ağır itki olduğunu deyib və mərhuma rəhmət diləyib. Sesi Gözəl sabah Böyük Çəkməcə məzarlığında torpağa tapşırılacaq. Qeyd edək ki, Nuri Sesi Gözəl, Qara Tren, Fabrikanın Gülü, Məhəllənin Namusu, Kaderin Oyunu kimi filmlərdə rol alıb. O çox sayda türkülərin ifadçısı olub. Allah rəhmət eləsin.